Salam, xoş gördük. Bu dəqiq olan xəbərləri Dağranış Xəbər Stüdyosunda təqdim edirik. Qaradağ rayonu icra başçısı Süleyman Mikayılov keçmiş mərhum döyüşçünün ailəsinin maqazinin əlinə alıb getgələ saldı. Dağranış TV xəbər verir ki, bir neçə gün öncə Qaradağ rayonu Sahil qəsəbə sakini Talıbova Zərifə Rafiq qızı redaksiyamıza məktub yazaraq Qaradağ icra hakimiyyətinin başçısı Süleyman Mikayılov onun mərhum həyat yoldaşı vaxtı ilə hüquq mühafizə orqanlarında işləyən və sonralar 1992-94-cü illərdə Qarabağda gedən döyüşlərdə iştirak edən Talıbov Bəhruz Firidunoğlunun dövlət tərəfindən verilmiş fərdi qarajın tikilməsi üçün ayrılmış torpaq sahəsinin onun əlindən alınması hələ də onlara verilməməsi ilə bağlı müraciət etmişdir. Müraciətdə Zərifə Talıbova bildirir ki, həyat yoldaşı Qarabağ döyüşçüsü Laşin 23 aprel 2013-cü il tarixində avtomobil qazasında dünyasını dəyişmiş Bəhruz Talıbov 28 avqust 1998-ci il Azərbaycan Respublikası Nazirlər Kabinetinin həyatiyanın torpaq sahələrinin nizamlanması 10 iyul 1987-ci il tarixli 301 sayılı qərarı ilə və Bakı Şəhər İcra Hakimiyyətinin başçısının 8 may 1992-ci tarixli 662 sayılı sərəncamı əsaslanaraq Qaradağ İcra Cəbasının mərhum Arim Talıbov Bəhruz Sahil qəsəbəsinin pərdi qarajının tikintisi üçün 6x4-24 kvadrat metr torpaq sahəsinin ayrılmadı və tikintisi üçün icazə verilmişdir. Bu gün Qaradağ rayon İcra Hakimiyyətinin başçısı həmin torpağı əlimizdən alıbdır və özü üçün şəxsi mülk tikir. Kadrda gördüyünüz məhz bu icra hakimiyyətinin mərhum döyüşünün əlindəki torpağı mağazin əlində alaraq və söktürüb özü üçün şəxsi biznesi artırması üçün artıq kadrda da gördüyünüz kimi işdə girir və vətəndaş isə açıq havada qalıb bibiyanə. O isə ailənin dolandırılması çətin və müşkil məsələ olduğunu bildirilir. Mövzuya qayıdacağıq.